Salamlar. Bu gün sizlərlə ibtidai sinif müəlliminin ikinci həmləlik forma haqqındakı təəssüratlarımı bölüşəcəm. İlk öncə İvam Nəşriyyatına belə maraqlı, kreativ və öyrədici təlimi üçün təşəkkür edirəm. Gəlin keçək İvam Nəşriyyatının bizə olan hədiyələrdən. Düşünürəm ki, ibtidai sinif müəlliməsi üçün ən gözəl hədiyələrdəndir. İlk hədiyəmiz baş sponsorlardan olan Mayak Tədris Mərkəzindən 20% endirim. Daha sonra dəyərli psixoloq Təbriz Hacıyanskinin endirimli və imzalı bestselleri 60 saniyədə insan tanıma sənəti. Yuvam Tədris Mərkəzinin bir çox seriyası var. Bu gördüyünüz Yuvamdan məktəbə oxuma və anlama çətinliyi çəkən uşaqlarımız üçün hecalı hekayələr. Daha sonra keçək çizgi çalışmalarına. Bilirik ki, çizgi çalışmaları uşaqların kiçik motorikasının inkişafında böyük əhəmiyyət kəsb edirlər. Və gördüyünüz kimi, rus bölmələri üçün də bir çox vəsaitlər var. Bu vəsaitimiz 1111 adlanır və içində fərqli-fərqli misal və məsələlər var. Daha çox məktəbə qədər və birinci sinif uşaqları üçündür. Və salam, siz də belə tədbirlərdən xəbərdar olmaq və iştirak etmək istəyirsinizsə, takibdə qalın.